Haber. Torpaqlarımız uğrunda canından keçən qəhrəmanlarımızı bir daha anmaq, övladlarına daim xalqımızın diqqət mərkəzində olduqlarını hiss etdirmək məqsədilə Mənim Atam Qəhrəmandır layihəsi davam edir. Bu dəfə Qusardakı Şahdağ Turizm Mərkəzində təşkil olunan tədbir çərçivəsində həm Qusar rayonundan olan, həm də Bakı şəhərindən gələn şəhid övladları iki gün ərzində xizək sürüb müxtəlif əyləncə atraksiyonlarından istifadə ediblər. Biz bugün Şahdağa gəlmişik və sağ olsunlar ki, bizi bura gətiriblər. Biz burada çox qəşəng əylənirik. Mən qəhrəman övladı olmaqla fəxr edirəm. Qəhrəman övladı olmaq hər adamın nəsib olmur. Biz burada əyləndik, kanata mindik, qar top oynadıq. Şəhid ailələrinə mənim atam qəhrəmandır devizi altında silsiləli tədbirlər həyata keçirilir. Bugün də biz Şahdağ Turizm Kompleksində kompleksin imkanlarından istifadə edərək şəhid ailələrinin övladlarına onların asudə vaxtlarının təşkili üçün əyləncəli proqramlarla onların qarşısında çıxış edəcəklər.